Bu gün biz evə meyvə aldıqda onu qram və ya kiloqramla çəkirik. İnternet paketi almaq istədikdə onu megabayt və ya gigabaytlarla hesablayırıq. Həmçinin telefonumuza yaddaş kartı aldıqda onu gigabaytlarla ölçürük və s. Eyni şəkildə də Allah Təala hesab günündə özünün təyin etdiyi çəki və ölçü növündən istifadə edəcəkdir. İnsanların hesaba çəkilməsində onun öz üsulu olacaq. Bir çox insan təbii olaraq Allah bizim əməllərimizi necə ölçəcək deyə düşünmüşdür. Çiyinlərimizdəki mələklər tərəfindən əməllərimizin yazıldığı kitablar barəsində də bəzi insanların sualları olur. Misal üçün mən Hicri təqvimin 1410-cu ilində doğulmuşam. O vaxtdan indiyə dək baş verənlər bir kitabda necə qeyd oluna bilər? Sənin bir həyatın boyunca etdiyin şeylərin yazıldığı, terabaytlarla məlumatların bir yerə toplanması bu əməl kitabları üçün kiçik bir hissədir. Sənin yazılmış on minlərlə əməlin əslində bu dəftərində sadəcə kiçik bir yer tutur. Bugün texnologiyada bulud adlandırılan bir şey var ki, ora istədiyiniz məlumatları, faylları yükləyə bilirsiniz. Və bu faylar sizin kompüterinizdə və ya telefonunuzda bir yer tutmurlar. Və ehtiyacınız olduğu zaman onları buluddan endirə bilirsiniz. Və bizim əməllərimiz də bir növ bu şəkildə bir buluda yüklənir. Telefonunuzda saxladığınız hər bir şəkili buluda yükləmə seçiminiz var. Yəni bu sizdən asılı bir şeydir. Ancaq bu dünyada sizin gördükləriniz, eşitdikləriniz, danışdıqlarınız, bütün getgəlləriniz, yəni bütün əməlləriniz isə Allah Subhanahu ve Teala'nın buluduna yüklənir. Və Allah Teala Ənbiya surəsinin 47-ci ayəsində deyir ki, biz qiyamət günü ədalət tərəziləri ilə haqq hesab çəkəcəyik. Kim haqlı idi, kim haqsızdı? Nə doğru idi, nə yanlış idi? Nəyi etdin, nəyi etmədin? Və s. və ilaxır. Allah Teala tamamilə hər şeydən xəbərdardır. Sən nədə günahlandırılırdın və həqiqətən nə baş vermişdi? Allah həmçinin deyir, heç kimə hər hansı bir şeydə ədalətsizlik edilməyəcəkdir. Əgər insanın əməli xardal dənəsi ağırlığında olsa belə, onu tərəziyə gətirəcək. Bu hətta heç kimin görmədiyi kiçik bir şey olsa da, Allah deyir ki, biz onu gətirəcəyik və ölçəcəyik. Bəzən biz dediklərimizin və ya etdiklərimizin ölçüsünü bilmirik və bizlər ibadət edərkən iki nüansa baxmalıyıq. İbadətimizdə ixlaslı və həvəsli olduğumuz səviyyədə qazanacağımız mükafat və mənəvi rahatlıq fərqlidir. Çünki bu ibadətə birbaşa təsir edir. Belə ki, niyyətiniz təmiz, düzgün və diqqətinizin cəmlənməsi də doğru şəkildə olanda qazandığınız mənəvi rahatlıq da böyük olur. O qədər çox olur ki, onların sayını hesabını bilmərsiniz. Misal üçün doğru düzgün qıldığınız iki rükət namaz üçün bəlkə də on minlərlə hesablanacaq rahatlıq alırsınız. Amma gəlin görək, bizlərdən neçə nəfər namazda diqqətini 100% cəmləyə bilir. Əksəriyyətimizdə bu əsas problemlərdən biridir təəssüf ki. Biz əlimizdən gələni edirik və etməliyik. Və hər bir əməlimizi tamamladıqdan sonra da deməliyik ki, ey Rəbbim, mən əlimdən gələni etdim, səndən bunu qəbul etməyini istəyirəm. Bəqərə surəsinin 127-ci ayəsində belə bir dua var. Ey Rəbbimiz, etdiyimiz bu əməli bizdən qəbul et. Həqiqətən sən hər şeyi eşidənsən, bilənsən. Sən nəyin necə baş verdiyini bilirsən, mən əlimdən gələni etdim. Bir sözlə bizlər Allah qatında olan çəkini bilmirik. Belə ki, bəzən pis bir iş etdiyiniz və bunu sadə bir şey, kiçik bir şey olduğunu düşündüyünüz halda, bu Allah qatında ağır olur. Buna bir misal ilə baxaq. Kimlərisə etmədikləri bir şeydə təqsirləndirən insanlara Allah Teala Nur surəsində cavab verir. O zaman ki, siz yalanı dilinizə gətirir, bilmədiyiniz sözü ağzınıza alır və onu yüngül, asan, insana günah gətirməyən bir şey sanırdınız. Halbuki bu, Allah qatında çox böyük günahdır. Beləliklə, bu ayə bizə göstərir ki, əməllərin çəkisi, ağırlığı əslində Allah qatındadır. Məhz buna görə də biz davamlı olaraq Allahdan bağışlanma diləməliyik. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.